Göyçayda bıçaqlanma hadisəsi baş verib. RTV APS Snaydan xəbər verir ki, hadisə rayonun Mırtı kəndində baş verib. 17 yaşlı oğlan aralarında yaranmış mübahisə zamanı üzərində gəzdirdiyi bıçaqla həmyaşıdına xəsarət yetirib. Əməli törədən şəxs saxlanılaraq izahatı alınıb. Xəsarətlə bağlı məhkəmə tibbi ekspertiza təyin olunub. Faktla bağlı rayon polis şöbəsində araşdırmalar davam etdirilir.